Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilərim. Mən bugün sizlərlə məhsullarım haqqında ətraflı məlumatı sizlərə təqdim edəcəm. Hansı ki, Instagram səhifəmdə məhsullarım haqqında belə bir sorğu başlatmışdım ki, məhsullar haqqında ətraflı məlumat gəlsin ya gəlməsin, çoxlarınız gəlsin deyə sorğuda iştirak etmişdiniz və sizlərin çoxsaylı istəklərinizi nəzərə alaraq bugün sizlərə məhsullarım haqqında ətraflı məlumatı çəkib sizlərlə bölüşəcəm. Və ikinci kataloqdan olan sifarişlərimi və hədiyələrimi sizlərə təqdim edəcəm. İlk öncə məhsullarım haqqında məlumatı verim, ondan sonra sonda isə sizlərə hədiyələrimi təqdim edəcəm. İlk öncə başlayaq Eka Home brendindən, hansı ki Eka Home brendinin məhsulları çox yüksək, keyfiyyətli məhsullardır və ilk öncə xloru nəzərinizə çatdırın, hansı ki bu xlor 2,5 tutumu var. Yüksək keyfiyyət, sərfəli qiymət və böyük həcm deyərdim. Hansı ki, evinizdə alıb rahatlıqla istifadə edə bilərsiniz. Paltarlarınızın təmizlənməsində, hansı ki, hamam otaqlarında rahatlıqla istifadə edə biləcəyiniz bir məhsuldur. Və Eka Home brendinə məxsus daha bir vasitəmiz isə hamam və tualet mətbəx təmizləyicimizdir. Bu isə rahatlıqla yenə istifadə edə bilərsiniz. Hansı ki, hamam otaqlarında, rakfinlərin, unitazların təmizlənməsində sizlərə köməklik göstərəcək. Və yağ sökücümüz bizim olmazsa olmazımız, hansı ki, yanmış tavaların, qazanların, sobaların, peçlərin, aspiratorun və hətta ütünün belə təmizlənməsində sizlərə böyük köməklik göstərəcək. Balaca olmasına baxmayaraq, böyük işlər görür. Və Eka Home brendindən daha başqa bir məhsulumuz isə qab yuyan maye qablarınızın təmizlənməsində, yağların təmiz aparılmasında sizlərə köməklik göstərəcək. Eka Home məhsullarımız, belə deyim ki, getdikcə məhsulları daha da çoxalır. Belə deyim ki, hər kataloq daha bir məhsulumuz satışa çıxarılır və yenicə satışa buraxılmış bir məhsulumuz isə təmizləyici tozdur, hansı ki limonlu. Bu, hamam, mətbəx, tualet otaqlarında, qaz sobalarının təmizlənməsində sizlərə köməklik göstərəcəkdir. Və limonlu olduğu üçün isə xoşa gəlimlidir. Və bu pixta şampunu, Regal brendindən olan pixta şampunu kəpəkli saçlar üçündür. Kəpəklərin təmizlənməsində böyük qüvvədir, balaca olmasına baxmayaraq, həqiqətən böyük işlər görür. Alanların hər biri bu məhsulu şiddətlə tövsiyə edir. Bu isə mənim sifarişimdir. İnşallah ki, onlara da təsir göstərər. Və bu Pialer brendindən olan duş geli, xoş da qoxusu var, çox da gözəl, belə deyim ki, bədəni canlandırır. Nəmləndirir və qoxusudakı xoşa gəlinlidir. Və eyni, belə deyim ki, bitkidən olan və eyni seriyadan olan Piolerin əl və bədən kremi əllərin canlanmasında, qidalanmasında böyük köməkli göstərir. Və Flormardan olan bu balaca dırnaq təmizləyici, hansı ki dırnaq, belə deyim, boyalarının təmizlənməsində çox effektiv bir vasitədir, hansı ki içində özünün maçalkası var. Barmağı içərinə salaraq, fırladaraq dırnaqları təmizləmək olur. Hal-hazırda mənim dırnağımda lak olmadığı üçün sizlərə göstərə bilmirəm, ancaq çox böyük bir vasitədir, kiçik olmasına baxmayaraq. Və bu Regal brendindən olan nəmləndirici krem üz üçündür. Hətta tərkibində SPF 15-i də var, üzlərin canlanmasından nəmləndirilməsini üçün kremdir. Və bu botanik krem əl üçün, daha doğrusu belə deyərdim ki, qurumuş və çatlamış əllər üçündür, hansı ki qabaqdan qış fəsli gəlir və alıb rahatlıqla istifadə edə bilərsiniz. Əllərinizin qulluğa ehtiyacı təbii ki vardır qış aylarında və əllərinizə qulluq edə bilərsiniz. Bu isə Mediskin şəkər xəstələri üçün əl kremidir, hansı ki tərkibində sidik cövhəri və hind qozu var. Bu, əllərin canlanmasında böyük köməklik göstərir. Bu isə diş pastalardır, 2 ədəd. Mən bunu necə, belə deyim ki, qazanmışam, belə deyərdim. Bu mənə daha doğrusu hədiyə kimi gəlibdir. Hansı ki, 30 bonus ballı bir dəfəni sifariş yerləşdirdikdə, bunu da nəzərinizə çatdırım ki, diş pastası haqqında məlumat verməmişdən öncə VipLife şirkətində çox böyük endirimlər var və endirimlərdən əlavə gündəlik aksiyaları var.
Hər günlük aksiyadan yararlanmaq mümkündür və sizlər də qeydiyyatdan keçərək həm günlük aksiyalardan yararlana bilərsiniz, evinizin ehtiyaclarını ödəyərək öz biznesinizi də qura bilərsiniz. Və mən bunu günlük aksiyadan yararlanaraq 30 bonus ballıq sifariş yerləşdirdim. Təbii ki, mən bir kataloqun bütün sifarişini hər birini yerləşdirdim. Burada 100 bonus ballıq sifariş var və mən 30 bonus ballıq sifarişi bitirdiyim üçün 2 dənə bu diş pastası mənə xüsusi endirimlə gəldi. Demək olar ki, mənə hədiyə kimi düşüb 2 ədəd diş pastası, səhv etmirəmsə 4 manat 45 qəpiyə gəlirdi. Təklif olunurdu və mən də bu təklifi təbii ki, qaçırmadım və yararlandım. Hansı ki, bunun səhv etmirəmsə bir dənəsinin qiyməti 5 manat neçə qəpiyə olmalıdır. Səhv etmirəmsə hələ bəlkə də ki, qiymətini 30 dedim. Və məhsullarım bu qədər. Bunlar isə 5 ədədli. Aha, yox. Burada duxlar qaldı. Bunlar isə sinti duxlarıdır. Hərəsindən 2 ədəd vurmuşam eyni duxlardan. Və kataloqda belə bir xüsusi endirim var idi ki, təklif var idi ki, eyni duxdan 2 ədəd vurduqda, eyni duxdan 2 ədəd vurduqda bizə səhv etmirəmsə 55% endirimlə gəlirdi. Və xüsusi qiymətlə təbii ki, mən də bunu qaçırmadım və bu endirimdən yararlandım. Hər çeşiddən, 2 çeşiddən 2 ədəd, 2 ədəd sifariş edərək bu xüsusi endirimdən yararlandım və mənə xüsusi endirimlə gəldi. Altını çizirəm xüsusi endirimlə. Və əlavə olaraq, bir kataloq ərzində, bu demək olar ki, hər kataloq var və bir kataloq ərzində istər bir dəfəlik, istər hissə-hissə olaraq 75 bonus ballıq sifariş yerləşdirdikdə hər kataloq fərqli hədiyələr olur. Bu kataloq bu hədiyələrdir. 5 ədədli məhsul, hansı ki, Ekahom brendindən və Klenham brendinə məxsus yüksək keyfiyyətli məhsulları cəmi bu 5 ədədli məhsula mən 99 qəpik ödəniş etmişəm. Qeydiyyatdan keçən hər bir kəs bu aksiyadan, kampaniyadan yararlana bilər təbii ki, mənim kimi. Hansı ki, bir kataloq ərzində istər bir dəfəmlik, istər hissə-hissə 75 bonus ballıq təşkil edərək bu məhsulları 99 qəpiyə əldə edə bilərsiniz. Və yenə deyirəm, hər kataloq bu aksiya var və fərqli-fərqli hədiyələr olur. Bu kataloqun hədiyəsi isə Klenholm Rusiya brendidir və ləkə çıxarıcıdır. Hansı ki, rəngli və ağ paltarların, səhv etmirəmsə, rəngli paltarlar da üçün olmalıdır. Rəngli və ağ paltarların ləkə çıxarmasında sizlərə köməklik göstərəcək. Qab yuyan maye, hansı ki, 1 litr həcmə malikdir. Super bir vasitədir. Özünüz evdə istifadə etmişik və keyfiyyətlə bələdəm. Digər Klenholm brendindən olan yağ sökücümüz yüksək keyfiyyətə malikdir və universal gel hamam otaqlarının, rakvinlərin, unitazların təmizlənməsində böyük qüvvəyə malikdir. Və digər məhsul isə Ekahom brendindən olan qliserinli əl sabunu çox qatıdır və balaca olmasına baxmayaraq gec bitir qatı olduğu üçün. Və bu kataloqdan olan sifarişlərim və hədiyələrim bunlar idi. Sizlər də qeydiyyatdan keçərək, evlərinizin ehtiyacını ödəyərək öz biznesinizi qura bilərsiniz və yaxud biznes qurmasanız bilə istifadəçi olaraq da qeydiyyatdan keçə bilərsiniz. Hansı ki, hər kataloq, hər birimiz, belə deyim, hər ay hər birimiz evimizə lazım olan məhsulları, həmin məhsulları gedib hər hansısa bir mağazalardan alırıq. Siz buradan qeydiyyatdan keçərək istifadəçi olaraq öz evinizə lazım olan məhsulları endirimli qiymətlərlə həm əldə edib büdcənizə qənaət edə bilərsiniz, həm də ki, öz evinizə lazım olan məhsulları alaraq da üzərində belə günlük aksiyalardan yararlanaraq hədiyələr qazana bilərsiniz. Və təbii ki, hədiyələr günlük aksiyalarından bitmir. Yiplar şirkətində maşallah olsun ki, hər günlük aksiyalarımız var. Elektrik məhsullarından tutmuş, günlük istifadə olunan məhsullara qədər. Sizlər də yararlana bilərsiniz. Və yaxud da ki, satış məqsədi ilə də qeydiyyatdan keçib satış edə bilərsiniz. Hansı ki, məhsullar bizə 23% endirimlə gəlir. Kataloq qiymətindən 23% aşağı gəlir. Sizlər də bu 23% endirimdən istifadə edərək məhsullar öz qiymətinə götürüb, kataloq qiyməti ilə sataraq buradan da dərhal gəlir qazana bilərsiniz. Və dəyərli izləyicilərim, məhsullarım haqqında bu qədərdir. Sizlər də dediyim kimi qeydiyyatdan keçərək, hər üç məqsədlə qeydiyyatdan keçib bütün imkanlardan yararlana bilərsiniz. Bura qədər gəldinizsə, bura qədər mənimlə bərabər gəlib izlədinizsə, sizlərə sonda təşəkkürümü bildirirəm. Sağ olun ki, izlədiniz. Təşəkkürlər.